İrandan Ermənistana yük daşıyan tırlar və neft tankerləri Gorus-Qafan yolunda saxlanılıb və onlara sərhədi keçməyə icazə verilməyib. Sürücülər bildirir ki, yüklər Azərbaycana getmədiyi üçün sadəcə Ermənistana vergi ödəyiblər, lakin hazırda sərhəddə ilişib qalıblar. Qeyd edək ki, vergi məcəlləsinin 210-cu maddəsinə əsasən ölkə ərazisinə daxil olan və ölkə ərazisini tərk edən zaman xarici dövlətlərin avtonəqliyyat vasitələri yol vergisinin vergi tutma obyektidir. Bu məcəlləyə əsasən avtonəqliyyat vasitələri yol vergisinə, dövlət rüsumu haqqında qanunun 24-cü maddəsinə əsasən ölkə ərazisində beynəlxalq avtomobil daşımalarını tənzimləyən icazənin verilməsi üçün dövlət rüsumuna cəlb edilir. Hazırda gömrük orqanları tərəfindən qanunvericilikdə bu istiqamətdə nəzərdə tutulan müddəaların yerinə yetirilməsi bütün ölkə ərazisi üzrə təmin olunur. Ermənistana girdiğimiz zaman gömrükdə 185 min dram Erməni parası vermişik, ödəmişik yani. Biz torpaq pulu vermişik. Bizdən bir dənə də Azərbaycan torpaq pulu alsa olmaz o. Asma, bu Rumutelin Kayastan, bu Rumutelin Kayastan ikən apara, 1000 poğun qıtabı. Asma, bu Halandıqıl poğdan etkən poğ kimi kasmadan. Asma, ben dəğı poğun uzun. Deyincə. Biz bu malı Ermənistana gətirmişik, Azərbaycana yox. Azərbaycan bizdən para istəsə olmaz. Çün Erməniyə biz bu torpaq bastı parasını vermişik. Asma es Gruzu Hayastan çıx deyirəm. Elə Türk ilə mümkün nəsi ansı kamyam şey. Tanikəlidir bu tankerdir. 330 dolar gələn baş bizə para gətirir. Etel ilə karu tanalsın dollar asma. Bir də tak vuransınıq.